Hamıya salam. Bugün sizə iPhone 7 modelinin üst şüşəsinin bərpasını təqdim edirik. Videoda da gördüyünüz kimi köhnə üst şüşəsi uğurla çıxarılmışdır. İndi son yenisi ilə əvəz edəcək və müştəriyə təqdim edəcək. Buyurun, siz də izləyin. Ekranımızın üst şüşəsinin bərpası üçün avadanlığa yerləşdiririk və zamanın bitməsini gözləyirik. Nəzərinizə çatdırırıq, servisimizdə istənilən model telefonların üst şüşələrinin bərpası mümkündür. Bunun üçün bizimlə əlaqə saxlamamız kifayət edir. Və budur, daha bir telefonumuz artıq hazır vəziyyətdədir. İndi isə onun havasının çıxarılması üçün vakuum aparatını yerləşdiririk və vaxtı ərzində gözləyirik. Siz də professional təmir istəyirsinizsə, onda bizə müraciət edin. Və budur, telefon hazırdır. Xeyirli olsun.